Daha çox donuz qripi kimi tanınan AH1N1 virusundan Gürcüstanda ölənlərin sayı 13 nəfərə çatıb. Ölkədə bu virusa 158 yoluxma halı təsdiqlənib. Bu barədə Gürcüstan Səhiyyə Nazirliyi məlumat yayıb. Azərbaycanda donuz qripinin qarşısını almaq üçün Səhiyyə Nazirliyi Dövlət Gömrük Komitəsi ilə birgə profilaktik tədbirlər həyata keçirir. Gürcüstandan gələn nəqliyyat vasitələri dezinfeksiya olunur, vətəndaşlar isə xüsusi termokameralar vasitəsilə yoxlanılır. Azərbaycan-Gürcüstan sərhəddindən aşan avtomobillərin hamısı xüsusi geyimli Dövlət Gömrük Komitəsinin əməkdaşları tərəfindən müxtəlif kimyəvi maddələrlə dezinfeksiya olunurlar. Xüsusən də təkərlər avtomobillərin dezinfeksiya olunur. Bundan sonra pasport keçid məntəqələrinin hamısına termokameralar qurulub. Termokamera nədir? Yəni o havadan asılmış bir kameradır. Heç bir vətəndaşı narahat etmədən o, sadəcə olaraq pasport nəzarətinə daxil olan insanın bədəninin hərarətini göstərir. Əgər hər hansı bir insanın bədəninin hərarəti yüksək olursa, həmin adamı keçirdilər tibb məntəqəsinə, Giyena Epidemiologiya Mərkəzi həmin adamın nümunələrini götürüb Respublikaya taun əleyhinə stansiyaya göndərir. Səhiyyə Nazirliyinin rəsmisi bildirib ki, indiyədək Azərbaycan-Gürcüstan sərhədini keçən və hərarəti yüksək olan 867 nəfərdən götürülən nümunələr taun əleyhinə stansiyaya göndərilib. Heç kimdə donuz qripi aşkarlanmayıb. Pərviz Abubəkirov qeyd edib ki, əgər hər hansı bir şəxsdə virus aşkarlanarsa, Səhiyyə Nazirliyi bunun üçün də tədbirlər görüb. Bugünkü gün biz tam təminatla deyə bilərik ki, Azərbaycan Respublikasında donuz qripi qeydə alınmayıb. Amma yenə də əgər belə bir şey baş verərsə, Elmi Təhqiqat Ağciyər İnstitutunda mənfi dərəcəli bokslar hazırlanıb, xüsusi bir saylı kliniki tibbi mərkəzdə 10 çarpaylıq palata hazırlanıb və bu böyüklər üçündür. Uşaqlar üçün 7 saylı uşaq xəstəxanasında xüsusi palatalar ayrılıb və lazımi ləvazimatlarla təmin edilib. Dövlət Baytarlıq Xidməti də qonşu ölkədə yayılmış donuz qripi ilə əlaqədar donuzçuluq təsərrüfatı ilə məşğul olan insanlara xəbərdarlıq edib. Dövlət Baytarlıq Xidmətindən verilən məlumata görə ölkədə 7000 baş donuz saxlanılır. Onlara mütəmadi olaraq baytarlıq baxışı keçirilir. Həm qara yara, həm də klassik tauna görə vaksinasiya vurulur. Bütün donuzçuluq təsərrüfatlarına bir daha Dövlət Baytarlıq Xidməti olaraq məlumat çatdırmışıq ki, mütləq təsərrüfatlar qapalı şəraitdə saxlanılsın. Donuzlarda hər hansı bir narahatçılıq olarsa, vaxtı-vaxtında yerli baytarlıq idarələrinə məlumat verilsin və müvafiq tədbirlər görülsün. Yəni bu tədbirlərlə yanaşı həm də təsərrüfatlarda dezinfeksiya tədbirləri icra edilir. Təsərrüfatlarımızda saxlanan donuz arasında həm donuz qripinə, həm də digər iti yoluxucu xəstəliklərə görə epizodik vəziyyət sabitdir və bu sabitliyin qorunub saxlanması üçün müvafiq tədbirlər davam etdirilir. Dövlət Baytarlıq Xidmətindən bildirilib ki, Gürcüstandan Azərbaycana kənd təsərrüfatı məhsullarının daşındığı vaqonlar da mütəmadi olaraq dezinfeksiya olunur. Dezinfeksiya tədbirləri ələt dezinfeksiya məntəqəsində həyata keçirilir, vaqonlar dezinfeksiya olunduqdan sonra dəmir yolları qapalı səhmdar cəmiyyətinə təhvil verilir. Yolçu Xanvəlinin sözlərinə görə hələ ki, mənfi hala rast gəlinməyib və sabitliyin saxlanılması üçün müvafiq tədbirlər davam etdirilir. Sürəyə Quliyeva, İlkin Mehdiyev, CBC.